Programlarımız bitti bizimle beraber. Siz herkesi ekran karşısına davet edirəm. Çünkü programımızın en çok gözlenilen, en çok arzu olunan ve maraqlı məqamı. Hatta deyim ki, neyinki tamaşaçılara ile sənət adamlarına da çok çok maraqlı olan bir məqam. Elə media mənsublarına da. 7 canlıda 7 zərf. Bugün kim açacak bu zərfləri dostlar? Aydan təzədi, Aydan hələ heç kimlə sözü, söhbəti qalmaqalı inanmıram ki olub. Ola bilər ki hələ biraz belə var. Yo, zərfi açandan sonra. Hə, əsas o da zərfi açandan sonra da əsas. Hə, bilmirəm. Baxma, ürəyindən keçər. Yo, prosta açıq sadəcə olaraq. Hə. Mən belə düşünürüm ki, Zeyman mikrofona danışın. Mən belə düşünürüm ki, təqdimatımda da çox təntənəli surətdə onun ürəkli, belə sözü keçərli, demişəm, yaxşı eləmişəm. Belə riskli bir xanım olduğunu düşünmüşdüm. Zeyman, bəlkə zərflərimizi sanırsan. Problem yoxdur. Canım, buyur. 7 zərfin 7-sini. Yox, yox, belə yox. 7-sini açırım. Bəli, bəli, 7-sini də açacaqsan bir-bir. Və ekranımıza diqqət yetirək. Ekranda gördüyün sənət aləmində sayılıb seçilən, sevilən, tanınmış, məşhur simalar var. Zərflərdə çıxan suallar bax bu simalara uyğun. Canlılar hamısı axı bu sualın cavabını ediblər. O canlılarını tapa bilməyənlər. Səncə var onların arasında ki, hələ də tapa bilmir. Məncə yox. Çünki hərəsi öz janrında... Hər janrda oxuyur, hələ də özünə uyğunun, özünə yaraşanın tapa bilmir. Hamısından oxuyur. Var mı eləsi? Yox, mən görmürəm, valla şəxsən görmürəm. Görmürsən, keçək növbəti, hə? Getdik, vaxt azdır. Onunla dostluğum alınmaz. Onunla dostluğum alınmaz. Kimdir o səncə, tutmaz sizin kim? Gülayın yanındakı oğlan adı yadımdan çıxdı, həqiqətən yadımdan çıxdı. Gülayın, Eldar? Eldardan, bəs dostluğum alınmaz. Səbəb nədir? Tərziniz uyğun deyil mi? Tərz, bəlkə də tərz deyil. Sadəcə olaraq, nə deyim, yəni dostluğum alına bilməz. Məsələn, digər insanlarla, məsələn, el şənliklərində də görüşmüş, tədbirlərdə də görüşmüş, amma mən ondan görüşməmişəm. Yəni alınmaz bəlkə. Davam edək. Son mahnılarını bəyənmirəm. Akşin incimə. Akşin. Akşinin son zamanlar təqdim etdiyi repertuarı bəyənmirsən. Daha öncə daha yaxşı. Səncə tutarlı deyil yəni. Əvvəllər daha yaxşı. Sadəcə olaraq mən bəyənmirəm. Belə deyərdim. Aha, tutarlı da amma sən bəyənmirsən. Davam edək. Qalmaqallı çıxışlar edir Şəbişim. Şəbnəm. Həmişə. Şəbnəm Tovuzlu hər zaman qalmaqallıdır Zemfira İbrahimovanın gözü ilə. Növbəti. Oxu tərzimiz eynidir, Gülay Zeynalı. Gülay Zeynalı ilə növbəti. Biraz zirəng olacağıma vaxtımız gedir. Trend xəstəsidir. Türkan. Nə kəsləsidir? Türkan, trend. Hə, trend xəstəsidir, Türkan. Hə, Türkan. Yəni, hər mahnım trenddə olmalıdır, deyir Türkan. Şəxsi həyatı ilə gündəmə gəlib. Valla bilmirəm, onu deyə bilməyəcəm. Bilirsən, var əslində deyə bilmirsən? Yox, yəni vəfa da bir çox hallarda, yəni yoldaşın adı hallanıb və Şəbnəm xanımda da həmçinin şəxsi həyatı ilə. Səncə bu iki xanımlardan seçim edəm. Bəli, bəli. İkisindən birini seçsəydin ki, mən çox seçəm. Vəfa. Vəfanı seçərdin. 7 zərfimiz bitti mi? Bəli. Bitti. Bu Zemfira İbrahimovanın cavabları idi.